Bir vaxtlar qorxu altında bir film şərh eləmişdim. Baxanlar bilir, bu film Pavarotti Tuda filmin aşağı büdcə ilə çəkilən versiyasıdır. Bu yaxında buna oxşar digər film gördüm. Adam. Bu filmləri təbii ki müqayisə etmək düzgün deyil, çünki Pavarotti Tuda filmi 2003-cü ildə 12 milyon dollara çəkilmişdi. Amma bizim film Allah bilir necə çəkilmişdi, çünki bunu heç kim heç yerdə qeyd eləmir. Deməli, Amerikanın Virginia ştatında 19-cu əsrin əvvəllərində bir ailə qanımızı təmiz saxlamalıq ideyası ilə ailə üzvlərini bir-biri ilə cütləşdirir. İllər ərzində davam edən insestlər nəticəsində bəzi mutantlar yarandı. Dünyaya gələn uşaqların nəinki xarici görünüşü, beyin fəaliyyəti o qədər dala düşür ki, Hannibala çevrilirlər. Okey, onlarda bu Hannibalar qohum evliyindən də əlavə kimyəvi maddələrə görə yaranır. Tərk edilmiş fabrikanın kimyəvi maddələri çaya düşür. Bu ərazidə yaşamağa davam edən ailə də illərlə bu çaydan su içir. Bu kimyəvi maddə dünyaya gələn uşaqlara xronoloji xəstəlik hədiyə verir. Deməli, onlarda mutantlar kimyəvi maddələrə və incestə görə yaranırdısa, bizdə mutantlar zorakılığa görə yaranırdı. Bizim film yetərincə qorxulu başlayır. Öz-özünə açılan qapını görəndə fikirləşdim ki, film ruhlar haqqındadır. Sonra gördüm, yox, otağa qızın anası daxil olur. Burada iki variant var. Ya ruhların kölgəsi var, ya da ki, ana qapını təpi ilə açır. Ana qızını qorxulu kitab oxuduğuna görə danlayır. Oxuyursan bunları, sonra da qapı çıxıldığı kimi dik atılırsan yerindən. Valla, mənim otağıma da belə təpi ilə girsələr, mən də dik atılarım yerimdən. Gedirik xala gilə. Bu ay maaşımı alanda mən də belə sevinmişdim. Ura! Rayona yollanan ana qızın qabağına nasaz avtomobil çıxır. Buyur, qardaş, nə lazımdır? Az qardaş nədir? Şəxsən mən olsaydım, bıraq şüşəni aşağı salmaq, erə verib arxaya qayıtmışdım. Rayona gedirik, bacım gilə. Bu məlumatı tanımadığın adamla niyə paylaşırsan? Nəysə, xanım qorxulu adamdan alternativ yol haqqında məlumat alır. 2 kilometr sonra meşə yoluna çıxacaqsınız. Amma maşını saxlayıb düşməyin, ha. Qurtquş yeyər sizi. Mən belə adamın məsləhətinə qulaq asmaram da, yəni. Vəziyyətin nə yerdə olduğunu başa düşən xanım, əvvəldən etməli olduğunu edir. Şüşəni qaldırır. Heç nə qızım, fikir vermə. Başı işləmir. Başı işləmirsə, onda niyə onun məsləhətinə qulaq asırsınız? Maya, uşaqlara alma doğra ver. Məktəbdən gəliblər, acdılar. Yaxşı. Kələmin səsinə bax, ey sən. Alma doğra ver. Məktəbdən gəliblər, acdılar. Elə bir qar üstündə yeriyirsən. Ay qız, ora girməyin, təhlükəlidir ora. Eşidirsən məni? Alo? Meşə yolu təhlükəli olduğuna görə Fira ərinə xəbər verir. İndi isə bu səhnəyə bax. Bu necə mümkündür? Hardan çıxdı qaqaş? Yaxşı, bəs sonra necə yox olur? Mən elə o qapıdan bilmişdim ki, film ruhlar haqqındadır. Bir az sonra eyni şey yenə baş verir. Amplitudanı gördünüz siz? Uşaq qəribə adamı görəndən sonra qorxudan anasını tərk edir. Amma nə qədər qaçsa da, super sürətə sahib olan adam onu qabaqlayır. Hannibalar qızları öz evinə aparır, onları bağlayır və harasa yollanırlar. Sən demə xanımın əri cinayətkarlıqla mübarizədə polis mayorudur və artıq qızların axtarışına başlayırlar. Necə olursa ana-bala iplərdən qurtulur və Firaya zəng edir. Kimsə tutub harası aparıb nə seyir bunlara? Nə olar gedək deməyinə, xahiş edirəm. Bütün baş verənlərə uşağın reaksiyası çox gülməlidir. Bilmirəm hansı məntiqə bu sığır, amma ailənin başçısı Fira qərara gəlir ki, ərini gözləməsin və bacısının axtarışına yollansın. Ayda, Ayda. Ayda özü dedi onu qaçırırlar. Hansı məntiqlə onu çağırırsınız? Bəs fikirləşmirsiniz, Aydanı qaçıranlar sizi də qaçırar? Bu özcüvan hardan irəli gəlir? Bu qədər həssas yerə zərbə indirsələr də, adamın heç nə vecinə deyil. Görəsən, niyə? Bu axı qorxu filmidir. Qorxu filmlərində qruplara bölünmək, qrupdan ayrılmaq, təhlükəli vəziyyətdə özünü daha da böyük təhlükəyə atmaq normal hesab edilir. Bir az sonra avtomobildə tək qalan qız da çıxır. Qurbanlarını ələ keçirən Hannibalları operatorumuz fərqli rakursdan çəksəydi, məncə daha estetik görünərdi. Nə istəyirsən sən bizdən, ha? Biz sənə nə yemişik? Vallah, mən işimi görürəm. Başqa heç nə. Bu flashbacklərdən məlum olur ki, oğlan gənc vaxtlarında psixoloji travma alıb. Bir az sonra qayğıkeş ana hamını xilas edib növbə ilə pəncərədən çıxarmaqdansa, qızını tək buraxır. Qaç buradan, dur! Balaca qız, meşədə, tək, hara qaçsın, harada sizi gözləsin? Yəni, manyaklar onu tutmasa da, canavarların onu tutub yiyəcəyi dəqiqdir. Ayda Firanı xilas etsə də, özünü xilas edə bilmir. Firanın bəxti gətirir.
Əri onu tapır, amma o əlindən gələni edir ki, manyak onları tapsın. Beləliklə Elxan da getdi. Kəməlin! Kəməlin! Polis əməkdaşları yolun qırağında oturan qızı görürlər. Tez olun düşün, bu bəlkə rəisin qızı ola bilər. Rəisin qızıdır? Yox, onda min maşına getdik. Sən rəis Maqanın qızısan. Sizcə polis əməkdaşının öz rəisinə Maqa deməsi gülməli səslənmir? Bu yaxınlıq hardan irəli gəlir? Polislər qızı maşına qoyur və həmin daxmanı axtarmağa yola çıxırlar. Siz meşədəsiz, ay qardaş. Meşədə, qız arxasında nə boyda məsafə qət edib gəlib sizin yanınıza. Bilmirsiniz ev harada yerləşir, hara gedirsiniz? Mən gündüz vaxtı meşədə itib atıram. Bunlar bilmədiyi yerə gecə vaxtı yollanırlar. Bura nə baxırsın? Sakit! Alçaq! Manyak isə ha o yana gedir, ha bu yana gedir, nəsə eləmək istəyir, qışqırır, bağırır, ya baltanı götürür, ya benzopilanı götürür. Amma heç nə baş vermir. Bilirsiniz niyə baş vermir? Çünki büdcə buna icazə vermir. Amma bu qorxu filmidir və az da olsa burada qan olmalıdır. Mən əminəm ki, bu uşaqlarda da 12 milyon olsa, ən azından dublaj eləməzdilər. İndi də nə varsa onunla idarə etməyə çalışırlar. Deyirəm, bəlkə sabah gəlsinlər. Bir yerdə qeyd eləyək, həm də şad xəbəri deyək. Mən başa düşmədim, bizim 6 ayımız tamam olur, yoxsa səninlə bacının zarafat edirəm canım. Amma ciddi olsaydı, indi bu tragediya baş verməmişdi. Bəlkə də ona görə yoldaşını itirəndə məhz bu xatirə yadına düşür. Günahı özündə görür. Deyirəm, bəlkə sabah gəlsinlər. Bir yerdə qeyd eləyək. Bəzən yox deməyə bacarmaq lazımdır. Səhər rəis Maqa nəhayət qızına ulaşır. Amma burada da hadisələr yan keçmir. Burax qızı. Qorxma qızım, qorxma. Qoy biraz yatsın. Nə? Biraz? Qəşəng zarafat idi. Əgər sizin yanınızda kiminsə başını kəssələr, indən sonra siz bilirsiniz nə etmək lazımdır. Qızım, şərfi gətir. Gətirim. Biraz yatmaq yaxşıdır. Mən anangili xilas edeyim, gəlirəm. Yaxşı? Yox, cidden. Hardan gəlir bu özgüvən? Qardaş, yenə deyirəm, bura meşədir. Siz birinci səfərdir buradasız. Meşə nə boydadır, set tutmur. Necə tapacaqsınız oranı? Adicə bu 3 nəfər polis gecədən yola çıxıblar, amma hələ də yoldadılar. Ana. Manyak ana sözünü eşidib, dalır xəyallara. Keçmişdə zorakılığa məruz qalan oğlan böyüyəndə manyak olur. Adam atasının etdiyinin acığını digər kişilərdən çıxır. Başqa qadınlarda isə film boyu anasının ətrini axtarır. Arxadan sallanan əllərdən və barmaqlardan başa düşürük ki, uyğun gəlməyəndə isə hamını qətlə yetirir. Bunu biz tutduq, amma bunu tutmadıq. Mənim nədənsə bu hərəkətlərə gülməyim gəlir. Bu qardaş niyə bot kimi yeriyir? Bu qədər sağa sola baxmaqdansa, ayağın altına baxardın kaş. Amma sözün düzünü demək lazımdır. Bir çox səhnədən görünür ki, doğrudan da əziyyət çəkiblər. Mən sənsiz getməyəcəm. Qurban olum ki. Məkana süper qəhrəman daxil olur. Və görün nə olur? Atmacılar! Necə baş verdi bu? Yer kürəsində belə refleks yoxdur. Okey, Seva öldü. Silahı atıram. At! Risk etməmək üçün Maqa silahı atır. Manyak isə qızı öldürür. Bundan sonra siz olsaydınız, fikirləşirsiniz ki, silahı qaldırıb manyakı vurardınız. Amma yox. Adam bunun əvəzinə özünü bıçağın üstünə atır. Çünki emosiyalar sizə icazə vermir məntiqlə düşünəsiz. Hadisələr o qədər tez baş verir ki, bilmirsən nəyə və necə reaksiya verəsən. Bir az sonra qızımız yuxudan oyanır və valideynlərin sağ olduğunu görür. Amma yox, hər şey belə asan bitmir. Filmin sonu rejissor izləyiciyə bıraxır. Nədir? Nəyə bəyəmədiniz? Zefazır filmində olar, adam filmində olmaz. Anthony Hopkins edəndə yaxşıdır, bizimki edəndə pis. Okey, bir çox aktorun oyunu təbiidir, razıyam. Canlanan səhnələr də o qədər də həyəcan verici deyil. Mən Pavarotti Tutta filmində hiss elədiyim həyəcan hissinin heç 10%-ını da bu filmdə hiss eləmədim. Görünür ki, insanlar əziyyət çəkib və ortaya nəsə yenilik çıxartmaq istəyiblər. Amma come on! 12 milyon mən? Mənim 12 milyonum olsa, mən də effektli bir film çəkərəm. Çəkə bilməsəm də, elə bir adam çağırarım ki, o çəkə bilsin. Adicə Pavarotti Tutta filmi 7 hissədən ibarətdir və yalnız birinci və ikinci hissə maraqlıdır. Digər hissələr isə məncə fiyaskodur. Mən inanıram, o pullar bizim rejissorlarda olsa, onlar da yaxşı bir effektli film çəkər. Yoxsa çəkməz. Bugünlük bu qədər. Növbəti filmdə görüşərik. Sağ olun.